Nədə bu demokratiyadır? Britaniyada demokratiya var məyər? Görmürsən, Baronessa Kovs Qarabağı su yoluna döndərib. Bundan bu şəkil seçki kampaniyasında Praqanın ortasında yerləşdirilib. Orada görünəndə həmin vaxt Çexiya başnaziri Mirek Topolanikindir. İndi Çexiyada demokratiya var demək olar? Yox, Çexlər Qarabağda şirkət açıblar, eşitmədin? Durna, bəs Fransa necə, demokratikdir? Yox, onlar da ermənipərəstin yekəsidirlər. Nə demokratiya? Hə qız dayan, Durna, bax bu kitabda İstanbulun aeroportunda satılır. Heç olmasa Türkiyə demokratikdir? Əlbəttə yox, görmədin Ermənistanla sərhədləri açmaq istəyirdilər. O, bəs necə olur demokratiya? Bax belə. Boş vaxtınız olanda hansı kanalları izləyirsiniz, hansı qəzetləri oxuyursunuz, jurnalları? Mənim asudə vaxtıma doğrudan da çox azdır. Mən demək olar ki, bu gecə-gündüz işlə məşğulam. Sərbəst vaxt olanda mən çalışıram, daha çox idmanla məşğul olum.